üstünde asılı vəziyyətdə olmayacaq. Öz ayağım kimi hiss edirəm. Yüksək texnologiyalı protezlər haqqında danışacağıq. İndiyə də nə qədər əlilliyi olan şəxs reabilitasiya vasitələri ilə təmin olunub? Bundan sonra yeni reabilitasiya və sosial xidmət müəssisələri açılacaqmı? Bu və ya digər suallarınızı obyektivdə cavablandıracağıq. Bəzən təsəvvür edirəm ki, bir ayağım, bir əlim, bir gözüm yoxdur və ya hər ikisi. Nə edərdim, düzü bilmirəm. Əminəm ki, çoxunuz bunu təsəvvür belə edə bilmirsiniz. Amma bəziləri bunu bilə-bilə bu şeyin üzərinə gediblər. Söhbət müharibəyə yollanan vətəndaşlarımızdan, qazilərimizdən gedir. İndi də sizi həmin qazilərdən biri ilə tanış edəcəm, hansı ki, vətən müharibəsi zamanı su qovşan uğrunda gedən döyüşlərdə ağır zədələr alıb və ayağı dizdən aşağı amputasiya olunub. Xəyal Qurbanovdan bəhs edirəm. Xəyal, bir ayağının olmaması sənin üçün çətindirmi? Xeyr, hal-hazırda indi çətin deyil. Əvvəllər yana itirdiyimə görə çətin idi, amma hal-hazırda indi yüksək texnologiyalı protezlərə təmin olduğumuz üçün bu bir qədər rahatlıq yaradır. Aha. Biraz yeriyə bilərsənmi, görək necə addımlayırsan? Aha. Necə, rahatdır mı sənin üçün? Bəli, rahatdır, heç bir narahatçılıq yoxdur. Nə zaman təmin olunmuşsan protezinə? 3 gün öncə təmin olunmuşam. Ayın 8-dən burada reabilitasiya mərkəzində müalicələrimi alıram. Müalicələr bitdikdən sonra yüksək texnologiyalı protezlə təmin olunmuşam. Hansı üstünlüklər var ümumiyyətlə bəs? Üstünlüklər odur ki, yəni ayaq basanda pəncə hərəkətdədir. Davanı basdıqda davanda hərəkətdədir. Yəni o da insana deyim, komfort yaradır. Yəni hiss eləyirsən ki, sanki öz ayağın kimi. Bəs xəyal, necə oldu ki, yaralandın sən? Mən Murov istiqamətində, Murov, Talış, Su Qovşan istiqamətində gedən döyüşlərdə idim. Mən hal-hazırda xidmətdə idim, yəni zabit kimi xidmət edirdim. O Su Qovşan istiqamətində gedən döyüşlərdə mən də aynı bir momentdə miniyə düşərək sol ayağı bitirdim. Hərbiçi olmuşam, baş leytenant olmuşam, yəni mühəndis xidmət rəisi olmuşam. Deyim, tapşırığın öhdəsindən gəldik. Bu mütləq şəkildə belədən mühəndisim? Bəli, mütləq şəkildə idi. Öz torpaqlarımızı düşmən işğalından azad etdik. İlk öncə pasiyent bizim müəssisəyə müraciət edir və müraciət əsasında həkimlərə yönləndirilir. Həkimlərin müəyyən təyinatlarından sonra pasiyentlər bizə yönəldilir. Həmin yönəldilmədən sonra biz pasiyentlərdən ölçü götürürük və orada lazım olan qeydləri aparıb və bunu növbəti etapa hazırlayırıq. Növbəti etapda isə götürdüyümüz həmin ölçünləri hazırlayırıq və şəffaf gizə dediyimiz formaya gətirib çıxarır. Həmin şəffaf gizə budur və bir neçə gün bu şəffaf gizə ilə gəzdirdikdən sonra üstündə müəyyən biz öz işarələrimizi qoyuruq ki, növbəti əsas protezində bunun üçün heç bir çətinlik və ağrı prosesi olmasın. Və bundan sonra, bunu hazırladıqdan sonra pasiyentin öz istəyinə görə biz bu cür həm özünün dərisi rəngində, istərsə bu cür qara formada və yaxud da istədiyi şəkili üzərinə çəkib də verə bilirik ki, yəni onun özün istədiyi forma olsun. Tam hazır olduqdan sonra biz bunu aşağı hissələrini yığıb, yəni gördüyümüz bu ayaqlıq hissəsidir, bu dayaq hissəsidir və bu zamok hissəsidir. Bunları üstünə modulu yığıb, pasiyentə verib növbəti etapa keçə bilirik. Növbəti etaplarda isə pasiyentin gəzdirilməsidir. Yəni, burada biz onunla mütəmadi olaraq məşğul oluruq ki, bu gəzir və onun gəzməsi əsasında biz ona müəyyən tənzimləmələri verib və onun protezlə davranışını başa salırıq ki, necə davranmaq lazımdır, protezə qulluq və digər şeylər başa salırıq. Bu proses pasiyentə görə dəyişir və ayağa görə dəyişir. Bu bəzən 10 gün və 15 gün ərzində çəkir, yəni 15 iş gün ərzində çəkir. Yüksək texnologiya protezlərin üstünləri ondan ibarətdir ki, bizim silikon dediyimiz liner var ki, həmin silikon linerlə pasiyent özünü daha aktiv və daha rahat hiss edir. Yəni, belə deyək, əvvəl ağrıları 90% olursa, indi hal-hazırda həmin ağrılar demək olar ki, minimum həddə qədər azalmışdır. Əvvəlki protezlərdə ayaq hissədə bir o qədər oynamalar yox idi. Hal-hazır ki, protezlərdə ayaq hissələrinin oynaması, bu da xəstə üçün daha üstünlük verir ki, digər protezlərin fərqi də ən üstün fərqlərindən odur ki, ayaq bizim normal ayağımız kimi
oynaya bilir. Yəni həm sağa, həm sola, həm geri. Bəzi pasiyentlər var ki, bundan həm idman eləyir, həm işləyə bilir, həm vesibet. Bizim paralimpiyacılarımız da var ki, bizim protezlərdən istifadə edərək dünya səviyyəli yarışlara qatılıb, yəni müəyyən yerlərdə tuta bilirlər. Ötən ilin dekabr ayından qazilərimizin yüksək texnologiyalı protezlərlə təminatı prosesi həyata keçirilir və artıq 13 qazimiz 15 yüksək texnologiyalı protezlə təmin olunub. Bundan sonra da bu proses davam edəcək. Həmin qazilərimizdən biri Ziya Kazımovdur. 30 yaşı var, hərbçidir. Müharibənin başlandığı ilk gündən müharibəyə yollanıb, elə ilk günlərdə də, sentyabrın 28-də Suqovşan istiqamətində döyüşlərdə ağır yaralanıb və ayağı dizdən aşağı amputasiya olunub. 15 gün olar protezlə təmin olunmuşam, sərbəst də yeriyirəm rahat. Vakum sistemindədir. Oynaq hava sistemindən oynaq var, vakumlandı. Öz ayağım kimi hərəkət elətdirə bilirəm. Girişimdən bilinmir ayağımda protez olmağın. Sadəcə göstərməsəm bilə bilməzdir ayağımda protez var. Maşın sürməyi, idmanı, sərbəst. Yəni, hərəkət eləməyi bacarıram. Yəni, aktivdir, çox öz ayağım kimi hiss eləyirəm. Belə yerişimdə, zadımda heç nə də bilinmir. Vasif Əliyev də müharibə zamanı erməni gülləsinə tuş gəlib. Baş, bədən, ayaq hissəsindən çox sayda zədələr alıb. 26 yaşlı qazimizin ayağı dizdən yuxarı amputasiya olunub. Vasif Əliyev yüksək texnologiyalı protezlə təmin edilib. Bir həftədir protezlə təmin olmuşam və yavaş-yavaş öyrəşməyə çalışıram. Hələ ki, təlim müddətindədir. Çünki məndə dizdən yuxarı olduğuna görə daha çətindir. Bu proses daha uzun müddət çəkir. Daha da heç kimlə asılı vəziyyətdə olmayacağım. Özümü, öz-özümü idarə edə biləcəm. Öz işlərimi dalında özüm çalışacağım ki, bütün işlərimi özüm həll eləyim. Bundan yaxşı ola bilməzdir cümləsi. Vətən uğrunda döyüşmüşdük və yenə getməyə hazırıq. Prezident İlham Əliyevin sərəncamı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzində dünyanın məşhur protez istehsalçılarından olan Otto Box şirkəti ilə əməkdaşlıq şəraitində yüksək texnologiyalı protezlərin istehsalı sexi quruldu. Burada həmin şirkətin Genium sisteminin, yəni yüksək aktivlik və funksionallıq dərəcəsi olan protezlərin istehsalı sisteminin standartları əsasında protez istehsalı nəzərdə tutulub. Bu sistem üzrə hazırlanan protezlər elektron oynaq əsasında hərəkətin tam və daha dəqiq tənzimlənməsinə, sabit, təhlükəsiz və inamlı hərəkətə imkan yaradır. Protez Ortopedik İstehsalat və Rehabilitasiya Mərkəzi əlilliyi olan şəxslərin ortopedik ləvazimatları təmin edir. Əsas etibarilə bizdə hazır məhsullar və istehsalat məmulatları əlillərə təqdim olunur. İstehsal məmulatları əsasən mərkəzimiz tərəfindən istehsal olunan istehsal məmulatları protezlər və ortezlər, eləcə də ortopedik ayaqqablardır. Materiallar tam deyil, böyük əksəriyyəti bəli, idxal olunur. Almaniyadan, Rusiyadan və Belarusiyadan idxal olunur. Belarusiyadan bizdə hazır məhsullar idxal olunur, amma digər Rusiya və Almaniyadan isə həm xammal material, həm də belə deyək, komplektləşdiricilər ki, bu proseslərin hazırlanmasında əsas rol oynayır. Bunlar diz oynaqlarıdır, ayaqlardır və digər daşıyıcı modullar, digər bu kimi detallar var ki, onlar bizdə alınır, sonra artıq burada protez hazırlananda burada korreksiya olunur. Qeyd edim ki, protez, istehsal olunan protez hazırlama prosesi təkrar olunmayan prosesdir. Yəni, o demək ki, bu fərdidir. Hər bir şəxsin özü üçün hazırlanır. Yəni, bir şəxs üçün nəzərdə tutulmuş prosesin digər insan tərəfindən istifadə edilməsi qeyri-mümkündür. Çünki burada bədən ölçüləri, bədənin quruluşu, ağırlığı, boy, hamısı şərtdir. Ona görə də bu proses biraz fərdi şəkildə həyata keçirilir. Ötən il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əlilliyi olan 11.344 şəxs, o cümlədən müharibə ilə bağlı əlilliyi olan 1648 şəxs 35.000 reabilitasiya vasitəsi ilə təmin olunub. Postmüharibə dövründə də qaziləri sosial-psixoloji reabilitasiya xidmətləri və reabilitasiya vasitələri ilə təmin edən Nazirliyin yüksək texnologiyalı protezlərlə təminata başlanması diqqəti cəlb edən məqamdır. Qeyd edək ki, qazilərin səmərəli tibbi sosial reabilitasiya xidmətləri ilə əhatə olunması üçün
Son illərdə müasir reabilitasiya infrastrukturu yaradılıb. Təkcə son 2 ildə müasir tələblərə uyğun 11 reabilitasiya və sosial xidmət müəssisəsi açılıb. Bu sahədə işlər cari ildə də davam edəcək. Bu ildə 4 reabilitasiya və sosial xidmət müəssisəsi açılacaq. Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza Reabilitasiya Agentliyinin xidmətləri və görev işlerin 2. Qarabağ müharibəsinin qazilərinə uyğun olaraq ilk növbədə sosial psixoloji yardımın təşkilidir. Həm onlayn şəkildə, həm də ki, müəssisələrimizdə sosial psixoloqların vasitəsilə həm qazilərin özlərinə, həm onların ailə üzvlərinə sosial psixoloji yardım aparılır. Növbəti mərhələlərimizdə bu qazilərimizlə bağlı 50-in təyinatının aparılmasıdır. O da sürətlə təmin olunur və onların əyani baxışları və onların ev ziyarətləri 50-nin vəziyyətinə uyğun olaraq bütün sənədləşmə işlərini və təyinatlarını həyata keçirilir. Ondan əlavə olaraq 50 olan şəxslərin yeni növ reabilitasiya vasitələrinin təminatıdır və yüksək texnologiya protezləşmənin aparılması həyata keçirilir. Bu istiqamətdə bizim yeni qurulmuş protez ortopedik istehsalat və reabilitasiya müəssisələrimizdən şəraitinə uyğun olaraq və yeni növ protezlərin artıq Cənab Prezidentin göstərişi ilə istehsalatına başlamış. Bundan əlavə olaraq bu qazilərin protezləşmədən öncə onların reabilitasiya xidmətinin təşkili həyata keçirilir. Siz bildiyiniz kimi hər bir protezin quraşdırılmasında və adaptasiyasında mühüm bir rol onun reabilitasiya xidmətinin göstərilməsidir və qazilərin bu protezləşmə işlərinin aparılmasına onların adaptasiya işləri də həyata keçirilir. Bu dəfə obyektivdə yüksək texnologiyalı protezlər haqqında danışdıq. Növbəti buraxılışlarda daha fərqli mövzularla qarşınızda olacaq. Hələlik.